Salam uşaqlar, bugün mən sizə təsriflənən feillər haqqında məlumat verəcəm. Belə deyim, təsriflənən feillər bərabərdir şəkillər və onlar da bərabərdirlər şəxsə və kəmiyyətə görə dəyişənlər. Kəmiyyətə qısaca yazıram ki, vaxtımız getməsin. Şəxsə və kəmiyyətə görə dəyişənlər. Burada mən nəyi demək istəyirəm uşaqlar? Bəzən bizdən soruşur ki, təsriflənən feili tap. Bəzən soruşur ki, şəkilləri tap, feilin altı şəkli nəzərdə tutulur. Və ya ürəyi istəsə bizdən soruşacaq ki, şəxsə və kəmiyyətə görə dəyişən feilləri tap. Bunların hamısı eyni məsələdir. Yəni, feilin 6 dənə şəklindən söhbət gedir. İndi gəlin görək, biz feilin şəkillərini hansı sadə üsulla daha rahat şəkildə tapa bilərik. Ən birinci, feilin şəkillərinin şəkilçisini əzbərləmək lazımdır. Gəlin onlara diqqət edək. Məsələn, əmr şəkli. Əmr şəklinin özünün şəkilçisi yoxdur və o şəxsonluğunla düzəlir. Daha sonra arzu şəkli. Arzu şəklinin şəkilçisi Aə. Vacib şəkli. Vacibin şəkilçisi malıməli. Lazım şəkli. Lazımın şəkilçisi ası, əsi. Şərt şəkli. Şərtin şəkilçisi sasə. Bunları əzbər bilməliyik. Sonra gəlir xəbər şəkli. Xəbərin də özünün şəkilçisi yoxdur. Amma xəbər şəkli zamanlarla düzəlir. Feilin 3 zamanı var, bunu bilirsiniz. Keçmiş zamanmış, ıb və d. Bu olacaqdır bizim keçmiş zamanımız. Daha sonra ır, indiki zaman və acaq, qəti gələcək zaman və ar, qeyri-qəti gələcək zaman. Deməli, əsas məsələ nədir? Əsas məsələ ondan ibarətdir ki, əmr şəklinin deməli şəkilçisi yoxdur. Arzunun şəkilçisi Aə, vacibinki malıməli, lazımınki AS-əsi, şərtinki sasə və üstündə əgər biz zamanları görsək və buna da deyəcəyik ki, bu xəbər şəklidir. Və biz bunu necə tapacağıq? Əsas məsələ. Sual verərək işimizi görəcəyik. Sual verməmişdən qabaq, uşaqlar, əgər söz, özünüz üçün qeyd edə bilərsiniz. Əgər söz inkardadırsa, inkarda bilirsiniz də, inkarın şəkilçisi müəmmə şəkilçisidir. Əgər söz inkardadırsa, biz onu təsdiqə çevirib, sonra sual verəcəyik. Misal üçün, məsələn, yazıb orada oxumaz sözü. Bizə sual verir ki, bu hansı şəkildədir və yaxud da deyir ki, hansı zamandadır. Oxumaz sözünü təsdiqə çevirirəm, yazıram oxuyar. Daha sonra həmin sözə sual verirəm. Nə edər? Əsas məsələ buradadır uşaqlar. Nə edəri, nə edi silirəm. Bu bəzən nə ed olacaq, bəzən nə et olacaq. Yəni bu bizim üçün problem yaratmır. Buradan sonra çıxan birinci şəkilçiyə görə biz qiymətləndirəcəyik. Birinci şəkilçi nə çıxıbdır burada? Ar, ər. Ar, ər hardadır? Görürük ki, gələcək zamanın içində. Deməli, bu söz hansı zamandadır? Gələcək zamanda və gələcək zaman olduğuna görə zamanların hamısı birlikdə hansı şəkli təşkil edir? Xəbər şəklini. Ona görə də biz artıq bildik ki, bu söz xəbər şəklindədir. Və ya gəlin digər nümunələrə göz ataq. Sadəcə söz inkar olanda onu təsdiqə çevirib, sonra biz ona sual verəcəyik. Amma söz inkarda deyilsə, artıq onu belə deyim də, ona sadəcə sual verib tapmaq lazımdır. Misal üçün, yazıb ora ki, oxuyurdu sözünü verib bizə. Oxuyurdu da, bunu təsdiq, zaten bu özü təsdiqdədir, çevirməyə ehtiyac yoxdur. Gəlin sualımızı verək. Nə edirdi? Yenə həmişəki qayda ilə nə edi buradan silirik. Bununla işimiz yoxdur, bu feilin köküdür. Ən birinci çıxan şəkilçiyə görə baxırıq. Fikir verirsiniz burada. Irda çıxıbdır, dıda çıxıbdır. Amma biz birinci şəkilçiyə baxırıq. Birinci şəkilçi zamandır. Deməli, hansı zamandır? İndiki zaman. Deməli, onda bu söz hansı zamandadır? İndiki zamanda. Bəs onda buradakı d təzdən gəlib keçmiş zaman ola bilərmi? Əsla. Bir sözün üstə 2 dənə zaman ola bilməz. Onda bu d nədir? Uşaqlar, feildə hissəciklər var. İdi, imiş və isə hissəcikləri. Bunlar da həmən, bax bu d
idinin qısa formasıdır. Çünki bunlar heç vaxt gəlib feilin bax bu kökünə birləşə bilməz. İndi yenə mən nümunənin üstündə bunu bir də başa salacağım ki, orada daha diqqətli olasınız. Misal üçün deyək ki, oxuyarsa, məsələn, oxuyarsa. İlk baxışdan bu göz önünə gəlir ki, şərt şəklidir. Amma heç vaxt bunu belə eləməyin. Yəni aldanmayın. Sual verin, sonra tapın. Oxuyarsa sual verirəm. Nə edərsə. Sualı verəndən sonra eyni qayda ilə nə edi silirəm. İndi uşaqlar, birinci çıxan şəkilçi nədir? Ar-ər. Ar-ər hardadır? Gələcək zamanın, burada bircə dəqiqə siləndə bu da gedib. Gələcək zamanın içində. Deməli, bu hansı zamandadır? Gələcək zamanda. Gələcək zaman olduğuna görə hansı şəkil götürürük biz bunu? Xəbər şəkli. Bəs yaxşı, onu da bu gələcək zamandırsa, birinci şəkilçiyə görə tapdım. Bəs bu sa nədir? Bu isə isənin qısa formasıdır. Çünki isə həmən bu qısa forma heç vaxt gəlib feilin kökünə birləşə bilməz. Və ya yenə digər nümunələrə fikir verək uşaqlar. Məsələn, deyək ki, yazıb orada bizə oxu sözü və yaxud da olsun gəl sözü. Sual verirəm, oxu, nə et? Nə eti silirəm? Burada boşluqdur, heç bir şəkilçi yoxdur ki. Deməli, mən bunu nə götürəcəm? Əmr şəkli. Çünki əmr şəklinin özünün xüsusi şəkilçisi yoxdur. Və ya gəl sözünün özündə yenə nə et sualı verirəm, nə eti silirəm, amma orada heç bir şəkilçi yoxdur. Ona görə mən onu əmr şəkli qəbul edirəm. Və bir dənə də digər nümunəyə baxaq uşaqlar, bununla bağlı. Məsələn, yazıb ora ki bizə oxusun sözü yazıbdır. Oxusun. Mən tələsik yazıram ki, sizin vaxtınız çox getməsin. Sadəcə diqqətli qulaq asasınız. Oxusun. Sual verirəm eyni qayda ilə. Nə etsin. İndi nə eti silirəm. Fikir verirsiniz, burada bir sin adında şəkilçi çıxdı. Sin adında şəkilçi çıxdısa, tərəddüd etməyin. Çünki sin nə burada yoxdur, nə burada yoxdur, nə burada, heç birində yoxdur da. Deməli, bu hansı şəkil götürülməlidir? Əmr şəkli. Çünki bu şəxs sonluğudur. Onda elə çıxır ki, əmr şəkli iki versiyası var. Biri var, üzərində şəkilçi olmayanda biz bunu əmr götürəcəyik və üzərində belə başa salım da şəxs şəkilçisi çıxsa, yəni burada olmayan digər şəkilçilərdən bir şəkilçi çıxsa, biz bunu əmr şəkilçisi deyə qəbul edəcəyik. Və uşaqlar, həmişə diqqətli olun. Bəzən iki sözün üzərində bu bizi çaşdıra bilər. Misal üçün, morfoloji təhlildə bununla bağlı suallar çoxdur. Məsələn, deyir ki, o, belə bir cümlə işlədirəm. O yazını, fikir verin, bitirdi. Eyni sözü yazacağım. Bir də deyirəm ki, məsələn, həyətdə gül bitirdi. Fikir verirsiniz uşaqlar. Baxın, eyni yazılıb. Amma mən yenə də sualla işimi görəcəm çox rahat vəziyyətdə. O yazını bitirdi. Sual verirəm. Nə etdi? Düzdürmü? Nə eti silirəm? Deməli, bu hansı zamandadır? Birinci çıxana görə qiymətləndirirdik axı biz. Oldu, bu keçmiş zamanda. İndi ikinci cümləyə sual verirəm. Həyətdə gül bitirdi. Nə edirdi? Nə edi? Yenə silirəm. Birinci çıxan şəkilçiyə görə baxıram. Birinci çıxan şəkilçi nədir? İndiki zaman. Bəs onda buradakı nədir? İdi hissəci. Deməli, gördüyünüz üzərə iki dənə eyni sözdür. Amma bu sözümüz oldu keçmiş zamanda, bu sözümüz oldu indiki zamanda. Ona görə də uşaqlar, ən asan yol sual verməklə bunların öhdəsindən gəlmək olar.